Boş və faydasız şeylərdən necə öz çevirmək olar? Nələr boş və faydasızdır? Boş və faydasız şeylərdən öz çevirmək insanın sadəcə Allahın rızasına uyğun davranması ilə mümkün olar. Mömin dünyada ona verilən müddəti çox yaxşı dəyərləndirməlidir. Çünki bu dünyada etdiyi əməllər nəticəsində axirətdə əbədiyyən qalacaq yer müəyyən olunacaqdır. Ona görə də gördüyü hər işlə axirəti üçün xeyir qazanmağa çalışar. Əlbəttə, hər insan kimi danışar, əylənər, yemək yeyər, gülər, düşünər, işləyər. Amma bunları edərkən, daima insanlara, dinə fayda verən xeyirli şeylər düşünər. Bundan əlavə, hər hərəkətini bir məqsədlə edər. Daima ona Allahın razılığını ən çox qazandıran işə yönələr. Bunu belə bir misal izah edə bilərik. Avtomobil motorlarının gücü haqqında hər insan söhbət edə bilər. Ancaq mömin görülməli daha vacib işlər varsa, saatlarla bu məsələ haqqında danışmaz. Eyni şəkildə, mömin yanında Allahın dinini təbliğ edəcəyi bir insan varsa, onunla uzun müddət idman yarışlarında hansı tərəfin qalib gələcəyi haqqında danışmaz. Çünki o anda həmin insanın Allahın varlığını, böyüklüyünü, cənnətə layiq olmaq və cəhənnəmdən çəkinmək üçün nələr etməli olduğunu öyrənməsi daha vacibdir. Qısaca desək, mömin dininin və müsəlmanların xeyrinə olmayan mövzularda nə uzun-uzun söhbət edər, nə də bu mövzulara lazım olduğundan artıq vaxt ayırar. Dünya ilə bağlı söhbət edərkən daha faydalı şeylər haqqında danışar, vaxtını yaxşı dəyərləndirər. Həmin anda nəyin mənasız iş, nəyin isə faydalı şey olduğunu vicdanı və ağlı vasitəsi ilə ayırd edər və bu əxlaqında qətiyyətli olar. Quranda boş sözlə qarşılaşdıqda müminin davranışı belə izah edilir. Qovulmuş şeytandan Allaha sığınıram. Onlar boş bir söz eşitdikləri zaman ondan üz çevirib, bizim əməllərimiz bizə, sizin əməlləriniz də sizə aiddir. Sizə salam olsun. Biz cahilləri istəmirik deyirlər.